sözlüğün içindəki mükəmməl sir. Riyaziyyat hər nə qədər bir çox insan tərəfindən bəstə toyunlaşdırılmış bir dərs olaraq görülsə də, əslində kainatın və varoluşun sirrini çözə bilməyin bəlkə də ən böyük vasitəsidir. Həyatın hər sahəsində biz fərq etmədən özünə yer tapan riyaziyyatın ən bilinməzlərindən biri də pi ədədidir. Pi ədədi nədir və niyə bu qədər önəmlidir? Pi ədədi çevrənin uzunluğunun onun diametri ilə nisbətinə bərabərdir dəvrənin uzunluğuna olan nisbəti hər çevrə üçün eyni olduğundan pi dədə sabit riyazi ədədi. Əsl dəyəri hələ hesablanmayan pi dədə ən bəst halı 3.14 olaraq istifadə edilir. Ancaq kosmos və fizika sahəsindəki önəmliyi təblamalar üçün onluq pillə sayı artır. Pi sözü yunon məşəlidir. Yunancada çevrə anlamına gələn sözün ilk hərfidir. Ayrıca pi hərfi Yunan əlifbasının 16-cı hərfidir. Mənbələrə görə ilk əsərin dəyərin Arximed tərəfindən istifadə olunduğu bilinmir. Günümüzdə isə 2009-cu ilin 3-cü ayının 14-ü, 3 tama 14-ü təmsil etdiyi üçün Amerika Birləşmiş Ştatları tərəfindən 14 mart Beynəlxalq Pi günü elan edildi. 14 mart özəlliklə riyazətçilər üçün olduqca önəmli gün olaraq qəbul edilir. Ayrıcıca Amerika Birləşmiş Ştatlarında Pi, yəni piropla söz bənzərliyi səbəbi ilə 14 martda Pi ədədi ilə xüsusi piroqlar bişirilir. Sənətkarlar Pi ədədi ilə pillələrindəki ədədləri bəlli nizamə görə bir-araya gətirərək çeşidli muzeyallar yaradırlar. Pi ədədi eyni zamanda musiqiçiləri də təsirləndirir. Piyeddinə kerəgənlərə görə yazılmış bir bəstə belə var. Hazırda arxa fonda səslənən musiqiyə diqqət edin. Bu piyenin rəqəmlərinin ardıcıllığı ilə ifadəsindən alınan musiqidir. Piyeddinin bu ana qədər 13.3 trilyon pillənin hesablandığı bilinir. Piyeddə haqqında ən maraqlısı isə heç bir zaman özünü təkrar etməməsi və özünü xal şəklində sonsuza qədər getməsidir. Bizim üçün dəyərli olan iki tarixə nəzər yetirək. 1973-cü ilin sentyabr ayı doğma məktəbimizin əsası qoyulub. Bu tarixi əks etdirən rəqəmlər ardıcıllığı pislasında 1.054.784-cü sırada yer alıb. Və ikinci tarix 2006-cı ilin dekabr ayı. Bu tarixdə məktəbimiz Heydər Əliyev Fonu tərəfindən əsaslı təmir olunaraq bizim istifadəmizə verilib. Bu tarixi əks etdirən ardıcıllıq isə pislasında 1217-ci sırada yer alır. Bir çox elm adamı tərəfindən dünyanın bütün sirlərinin bu sonsuz ədəd içinde gizli olduğu düşünülür. Pi-ni kəşf etmək kainatı kəşf etmək kimidir. Əziz riyazətçilər, riyazəti sevən hər kəs. 14 mart Dünya Pi Günü mübarək.